Susuzluğundan çok əziyyət çəkirik. Su var, amma sudan istifadə edə bilmirik səmərəli qaydada. Buna görə ki, suyun qabağını bağlayırlar burada. Baxın. Kanalımıza Salyan rayon sakini Fərhad Vəliyev müraciət edərək bildirir ki, Salyan rayonunda olan əkin sahələrini suvara bilmir. Səbəb isə onların sahələrinə gedən su arxının qarşısının kəsilməsidir. O deyir ki, adəti qurumların nəzərəsizliyi ucbatından kim necə istəyir elə də edir. Şikayətçi kanalımız vasitəsilə adəti qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Qıçıran kəndinin aşağısı əkin sahələridir. Gördüyünüz bu ərazidə susuzluqdan çox əziyyət çəkirik. Su var, amma sudan istifadə edə bilmirik səmərəli qaydada. Ona görə ki, suyun qabağını bağlayırlar buradan. Baxın. Suyun qabağını tam olaraq bağlayıblar. Bizə gedən su budur, bax. Baxın. Getmir su. Biz bununla necə sahəmizi, əkin sahələrimizə su vara bilərik. Mən və məndən başqa bir neçə insanlar var ki, bu yüzdə yerləri sundan yararsız vəziyyətə düşüb. Baxın, bu Azərsu, bu Azərsu əməkdaşları hara baxırlar, nəyə baxırlar, nəyə gəlib bu nümayəndə heyətlərindən kimisə göndərmirlər ki, bu nə öz başınalıqdır, bu hərə istədiyi kimi bağlayır, açır yerinə. Xahiş edirəm, bu barədə bir tədbir görürsün bunların barəsində. Belə şey olmaz. Nə edək indi biz, nə? Nəyək ki, burada belə vəziyyət alınmasın? Bu suya baxanlar kimdir, nəçilərdir? Xahiş edirəm, adət üzrə maraqlansınlar.